hərbçi Elton Tahirov öz vəzifəsindən istifadə edib mənim uşağımı gecə saatlarında aparıb döydürdü. Dərəcəsi sizə xahiş edirəm. Bu işin üstünə düşürsün. Çox-çox sizdən artıq dərəcə xahiş edirəm. Kanalımıza Mingəçevir şəhər sakini Şəmsi Məmmədova müraciət edərək deyir ki, onun oğlu Real Kərimov hərbiçi Elton Tahirov tərəfindən səbəbsiz yerə döyülüb. Ana kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək oğlunun döyən şəxslə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Balettin qızı, oğlum Real Kərimov hərbiçi Elton Tahirov tərəfindən gecə saatlarında döyülüb. Mən onu suçsuz vəziyyətdə binada tapmışam. Mən özüm kirədə qalıram. Özüm kiçik tip istəyəm. Ailə vəziyyətim çox çətindir. Mən 7-ci ilə iki dəfə uşağa baxıb böyütmüşəm. Hərbiçi Elton Tahirov öz vəzifəsindən istifadə edib. Mənim uşağımı gecə saatlarında aparıb döydürüb. Özü döydürüb, kimə döydürüb bilmirəm. Mən artıq dərəcədə sizdən xahiş edirəm. Daxili İşlər Nazirliyinə, Vilayət Eyvazov cənablarından, Baş Prokuror Kamran Əliyev cənablarından, Müdafiə Nazirliyi, Zakir Həsənov tərəflərindən. Artıq dərəcədə bir tənha qadın kimi, bir ana kimi sizdən artıq dərəcə xahiş edirəm. Hərbiçi Elton Tahirov tərəfindən, özünün işlədiyindən, hərbiçiliyindən, bilmirəm, nəyinlə istifadə edib mənim uşağımı gecə saatlarında aparıb döydürdünüz. Artıq dərəcə sizdən xahiş edirəm. Bu işin üstünə düşürsün. Çox-çox sizdən artıq dərəcə xahiş edirəm.